Gəncədə mağazadan oğurluq edən şəxs saxlanıb. Kəpəz rayon polis idarəsinə mağazaların birindən oğurluq edilməsi barədə məlumat daxil olub. Araşdırma zamanı məlum olub ki, mağazaya daxil olaraq oradan ümumi dəyəri 700 manat olan tütün məmulatları və 110 manat nağd pul oğurlayan Samux rayon sakini Məhəmməd Məmmədovdur. O, saxlanaraq istintaqa təhvil verilib. Faktla bağlı cinayət işi başlanıb, araşdırmalar davam edir.